bir neçə aydır ki Qarabağ komitəsi toplantılar keçirir, mitinglər təşkil edir. Siz necə düşünürsünüz? Yəni bu yolla Qarabağı geri qaytarmaq düzgün yoldur. Bu da bir addımdır. Bu da bir təşəbbüsdür. Mən alqışlayıram. Mən amma Qarabağın yox, işğal olunmuş ərazilərimizin bütövlükdə qaytarılmasın ancaq həbi olacaq. O dua oxumaqla donuzlardan çıxmaz deyiblər. Bir qəti. Bunda da xalqla dövlətin vəhdəti olmalıdır. İndiki hakimiyyətdən söhbət getmir, dövləti. Və xalq da qalxaraq, dövlətinə mən sənin arxamdayım, dövlətin, xalqın yeganə, ən ağırlı, ən acılı problemi olan ərazi bütövlüyümüzün həllini qoy ortaya və tələb edin. Mən ancaq və ancaq onda təbii ki, xalqın fəallaşması, xalqın yürüşlərə, mitinglərə gedib, özü də mütəmadi. Yəni, bir günlər mənə keyfimə düşdü, üç aydan sonra bir də miting yox. Ardıcıl, tələbin, konkret faktları qoyun, tələbləri qoyun, onu tələb edəmək. Prezidentin xalqının vəhdətini tələb edəmək. Prezident bu xalq, Azərbaycan xalq, mən danışmam. Qardaşım, niyə? Sən Azərbaycanın 25 ildir başında durduğunuz rejim yer dağıdır. Hansı nazirlikdən çıxardırlarsa altından milyardlar çıxır. Heç birinə də toxunmurlar. Hamısının balası Londonda, orada, burada. Bunları cavabını soruşmaq lazımdır. Yəni, mən bu günləri heç kim üçün çalışmayam. Kimsə geçsin, kimsə gəlsin, yox. 25 illik rejimin son 15 ildə başında duran dövlət başçısı bunlara cavab versin. Siz konfransda çıxış edərkən sizə atmacalar oldu. Nədən narazı idilər sizin çıxışınızdan? Əvvəla atmacalar olmadı, bir nəfər atmacaqdır. O da hiç tanımır. Sən nə edin? İndi bu çoxların bəhanə atmaqdır. Hiç tanımıram. Mən bunu deyəm, sən mən çağırdın, gəldin, sual verdin, cavab verdin. Sən də çıxışsan, çıxandan sonra gəldin, bir bilinəmsən. Sonra 20, mən 15 ildir, 13 ildir həbsdən azad olmuşam. Özə şəhərdə mən nə can cüzənlə gəzmirəm, nə xüsusi maşınla gəzmirəm. İctimaiyyət nəqliyyatda gedib gəlirəm. Sözüm var, gör otur, sual olur bir. Əvvəla mən qısasın bir yazıcısı, peşəmdə müəllimlik, mən heç bir sualdan qaçmamışam. Bizə adamlar var da, indi biri trolluq eləyir, biri məndən şəxsən qorxacaq. Həmin şəxs Kralsı Xalq Cəbhəsi partiyasının üzvü idi. Yəni sizin o partiyayla bir probleminiz var, ya şəxsi məsələdir? Olur, mən heç bir partiyayla problemim yoxdur. Məni ölüm hökmünə verib, 12 il həbsdə günahsız yatdıran nə Heydər Əliyevlə, nə də İlham Əliyevlə problemim yoxdur. Mən şəxsi problemlərdən ötə hər şəxsə gəlməmişəm ki, amma o klasikdir, nə zibildir, gəlsin. Sualın versin, cavabını alsın. Arxadan deyib, mənə iddiada ola bilər, iddiamda ola bilər. Burada qeyri adına var ki, mən göydən zaddan düşməmişəm, kurma yiyib cənnətdən çıxmamışam ki. Amma niyə sual vermədən? Tərbiyəsizlik eləyib, əxlaqsızlıq eləyib. Qəşdir, mən çıxış eləyəndən sonra sən bu boyda insanlar hörməsini oradan qışqırırsan. Bunun adı tərbiyəsizlik və ona verilən sifarişi çox ləyaqətsiz şəkildə yerinə yetirilir.